Neftçala rayonunun bir neçə kəndində yolların əsaslı təmirinə başlanıb. Amma yaddan çıxanlar da var. Bəzi məhəllə sakinləri iddia edir ki, onlar bu proqramdan qəsdən uzaq saxlanılıb. Sanki ayrı seçkilik edilib. Küçədə yol təmir edilir, digər küçədə isə sakinlər yolsuzluqdan əziyyət çəkir. Qaçaq kəndin sakinləri deyir ki, nə yayımız yaydı, nə də qışımız qışdı. Təmirsiz yollar kənd sakinlərinin hərəkətini çətinləşdirib. Qışda palçıq, yayda isə toz sakinləri təngə gətirib. Cəmaatın əhalinin istifadə elədiyi yol plana salınmıyordu. Buna bağlı kənd səbətinə, bələdiyyə, rayon icra başçısına müraciət eləmişik, amma heç bir müraciətimizə cavab verən olmayıb. Kəndin əksəriyyəti buradan texnikalar gedib gəlir. Əkinə, çölə, bayra. İşlək yoldur bu. Biz də xahiş edirik. O biri yollar kimi bizim də yollara bir əncam, əlav, köməkli olunsun. Qaçaq kənd bələdiyyəsindən isə söz gedən narazılıqla bağlı bildirildi ki, planda ilkin olaraq kənd yollarının 4 kilometrlik məsafəsi nəzərdə tutulub. Layihəyə salınmayan digər yollarla bağlı isə rayon icra hakimiyyətinə müraciət olunub. Bildirildi ki, təsərrüfat sahibləri bələdiyyə vergilərini ödəmədikləri üçün bələdiyyə büdcəsində vəsait yoxdur. Əgər büdcədə yetərli vəsait olarsa, o halda kənd arası yolları mərhələli şəkildə təmir etmək mümkündür. Yaqub Mehdioğlu, Pərvin İsmayılova, SBS Xəbər, Neftçala.